İran Azərbaycanla sərhəddə xüsusi radar sistemləri yerləşdirib. Sepahın Quds qanadına bağlı Telegram kanalı məlumatı bu qeydlə yayılmayıb. İran Azərbaycanla əlaqələri gərginlik yaşadığı dövrdə İran ölkənin şimal-qərbində bir sıra çoxməqsədli mərhələli qadarlar yerləşdirib. Bakı-Tehran xəttində gərginlik yaxın günlərə qədər davam edirdi. Qardışlar nazirləri səviyyəsində qurulan təmaslardan sonra müəyyən yumşalmaların yaranması ilə müşahidə edilsə də, gərginliyin arxada qaldığını demək çətindir. Bu baxımdan radarların da yaxın dövrdə sərhəddə yerləşdirildiyi və hələ də orada olduğu demək mümkündür. Burada diqqət çəkən bir neçə məqam var. Birincisi radarlarla bağlı məlumatın niyə bu gün təraddilməsidir. Bakı ilə müəyyən təmaslar qurulsa da Tehranın Azərbaycan-İsrail münasibətlərinə dair mövqeyi dəyişməyib və İsrailin Xarici İşlər Naziri Əli Kohenin bu gün Bakiyə səfərdə e, cənabdan narahatlıqla izlənir. Kohenin Bakiyə gəldiyi gün Azərbaycanla sərhəddə radarların yerləşdirilməsi Informasiyanın tirajlanması Azərbaycan-İsrail münasibətləri ilə İran'a qarşıdır iddiasından əl çəkməyən İranın dırnağı arası güc nümayişi cərgiləməsi kimi başa düşülə bilər. İkincisi, burada sistemlərin hansı məqsədlər üçün istifadə edilməsi dədir. İranın radar sistemləri ilə bölgədə kəşfiyyat işləri apardığı və toplanan məlumatların Ermənistana da ötürüldüyü istisna deyil. 44 günlük mübaribədə İranın Azərbaycanla sərhəddə xüsusi radar sistemləri və dinləmə stansiyaları quraşdırdığı Azərbaycan ordusunun hərəkət trayektoriyası, danışıqları, əməliyyat şəraiti və döyüş təyyarələrinin hava hərəkəti haqqında məlumatlar toplayaraq Ermənistanın baş qarağacağına ötürdüyü bəllidir. Ermənistan sərədlərini dınaqrası qırmızı xətti elan edən Tehranın təradimizdəki radarlarla eyni şəkildə davam etdirdiyi versiyası güclüdür. Hətta cəzbə bunu şübhəsiz belə olduğunu da deməyə əsas verir.